Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Rəbbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, ona əhl-i beyti, əsabilərin üzərinə olsun. Uca Allah təala bizi, ailəmizi, övladlarımızı qorusun. Baxın, dualarda sizlərə bir də xatırladım, özüm üçün, sizlər üçün faydalı olsun. Dualarda hər zaman acizliyi etiraf etmək və bu hissi qəlbən yaşamaq. Ey Rəbbim, mən sənə möhtacam, mən acizəm, mən fağıram, mən miskinəm, əlaçsızam. Günahlarımı etiraf edirəm, əlaçsızlığımı, acizliyimi etiraf edirəm. Baxın, Musa aleyhisselam deyil, bir dua etdi, o duasında az bir kəlimələr, amma altına inədi, ona bütün xeyir qapılarını açdı. Nə demişdi Musa aleyhisselam? Rabbi inni limə ənzəltə iləyyə min xeyrin fəqir. Allahım, sənin endirdiyin xeyrə möhtacam. La ilahe illallah. Yəni, sənin neymətlərinə möhtacam. Səndən gələn hər bir xeyrə möhtacam. Baxın, qısa bir kəlimə. Altına inədi, Musa aleyhisselam ondan sonra inədi, evləndi. Ondan sonra işi də oldu, subhanallah. Ondan sonra altına inədi ona, peyğəmbərliyi verdi. La ilahe illallah. Yəni, onu görünədi, dua. Yəni, rahat bir dua. Çox insanlar diqqət etmirlər dua edərkən, amma Allah təala Musa aleyhisselamı o qəlbən bu duanı etdiyi üçün o qəlbində tohid var idi. Tohid nə deməkdir? Ancaq mənə Rəbbim yardım edə bilər. Yəni, tohid o deməkdir ki, Allahdan başa gedib qəbirdən, daşdan, ağacdan istəmir. Ya imam kömək öl, ya övlüyə kömək öl, demir. O dua deyil. O Allah şərik qoşmaqdır. Amma görün, nə dedi? Rabbi, inni limə ənzəlt eləy min xeyrin fəqir. Allahım, sənin endirəcəyin hər bir nemətə möhtacam. Ancaq, yəni, səndən istəyirəm. Altına inədi, sığınacaq da verdi. Evi də oldu, həyat yoldaşı da oldu, işi də oldu. Subhanallah. Baxın, ona görə dua edərkən insan ədəblərə fikir versin. Möhtaclığı, acizliyi, etiraf eləmək, qəlbən bu hissi yaşamaq və Allah şərik qoşmamaq. Allah şərik qoşanın duası qəbul olmaz ki, subhanallah. Ona görə deyil, ancaq Allahdan istəmək və duada bu incəliyi hər zaman xatırlamaq lazımdır. Bu incəlik, Allaha möhtaclıq duyğusu. Subhanallah. Bu duyğu insanın qəlbində olarsa və bunu hiss edərək edərsə, onun önündə açılmayacaq nədir? Qapı yoxdur. Uca Allah təala etdiyimiz bütün dualarımızı qəbul eləsin. Amin.